Sermis. Bizim masamızın qəsəbəsində, belə 2 mərtəbəli 6 qarajlı 5 otaqlı evimiz çıxıb satışa. Evin üz görünüşü bu formadadır. Burada belə ağac əkmək yer saxlanılıb. Rahatlıqla 5 maşın həyətə girə bilər. Bu evin altında qarajlıdır. Otaq kimi cəlif istifadə edilmək olar. Demək, aşağıda bir otaq belə yerləşir. İkinci otaq belə formadadır. Bu isə ayrıca xodudur. İndi isə qalxıb sizi ikinci mərtəbə ilə tanış edirik. Qəşəng zövqlə təmin olunub. Həyət bu formadadır. Qəşəng böyük geniş həyəti var. Biz dəhlizdəyik. Dəhliz bu formadadır. Evin içində təmir tamamlanma işləri gedir. Ev otaqların qapısı qalıb. İndi isə keçək digər yataq otağı ilə sizi tanış edək. Digər yataq otağı formadadır. Pəncərlər işıqlıdır. Burada sanitar qovşağıdır. Aksesuarlar ağzın istəyinə uyğun qoyulacaq. İndi səsini mətbəxtə tanış edirəm. Ev çox zövqlə təmir olunub. Xatırladım, hörmətli izləyicilərimiz. Bu ev 2 mərtəbə 6 qarajdır, 5 otaqdan ibarətdir. 3 otağı təmirlidir, 2 otağı isə təmirsiz satılır. Yəni, alıcı alıb gələcəkdə özü üçün təmir edə bilər. Marşrut yolundan haradasa bir 400 metr məsafədə yerləşir. Yaxınında məktəb, mağazin var. Kanalımıza abunə olun. Digər videolarımızı izləmək üçün bu qədər. Aşağıdakı göstərilən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Və evin qiymətini orada yazacağam. Hələlik, sağ olun.